gelmez, ürek kusurlu hastayım. Böyle. İndiyana'dan pensiya almışam. Bugün benim pensiyamı iyul ayını, iyul bilmiyorum, onun 20'sinden kestim. Hansı rayondan diyeyim mi? Avdere rayonu, Orta Güneş kendinden. Kanalımıza müraciət edən Ağdərə rayon sakini Arzu Mikayilova bildirir ki, o anadan gəlmə ürək qüsurludur və bu xəstəliyə görə ona təqaüd verilirdi. O əlavə edir ki, ötən ilin iyun-iyul ayından təqaüdü kəsilib. O yenidən müraciət etdikdə isə ona imtina mesajı gəlib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək bu məsələnin diqqətə alınmasını və onun təqaüdünün bərpa edilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Mən anadan gəlmə ürək qüsurlu xəstəyəm. Bəli. İndiyana'dan pensiya almışam. Bugün benim pensiyamı iyul ayını, iyul bilmirəm, onun 20'sindən kəsilir. Hansı rayondan deyinir mi? Ağdərə rayonunun Orta Güneş kəndindən. Məcburi köşkün kimi? Məcburi köşkün kimi bura gəlmişik. Hazırda bərdə də yaşayıram. Mənim də neçə aydır pensiya ala bilmirəm. Pensiyamı kəsiblər. Mən dərman almağa pul tapa bilmirəm. Yeter 30 ildir pensiya alırsınız, indi pensiya. Təsilibdir. İndi gedib 2 dəfə imtina gəlibdir. Bugün getmişəm taksi tutmuşum, müşrik qardaşım aparıb. Getmişəm bura qarşıya qoyublar. Ki o kəsilənlərin şey olanları gedə bilməyənləri Allah hamd olsun bugün o banitənin qapısında 50 yerdə oturmuşam. Və demişsiniz mən yer xəstəsi görmürəm. Hə, bax məcbur oldum. Mən də müşrik deyir özüm gedim yox, heç eləyəmirsiniz. Neysə getdim. 50 yerdə oturmuşam. Həkimə deyirəm, vay həkim. O deyir ki, niyə bərdə danışırsan? Deyirəm, nətər mən neyliyim də? Neçə aydır mən zülümdəyəm, mən mənə ayrım. Sayır baba eva. Mənim pensiyamı niyə dayandırıblar? Nazirliyə. Mənim pensiyamı niyə dayandırıblar? Neçə aydır mən? Xəstə mən nəyliyəm əlidir? Aməliyəm ə. Mehriban xanıma müraciət edirəm. Mənim kimi xəstələr neynəməlidir? Müraciət